Xaçmaz rayon polis şöbəsi əməkdaşları tərəfindən keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində qabaqcadan əlbir olaraq rayon ərazisində yerləşən fərdi yaşayış evlərindən və mağazalardan silsilə oğurluqlar edərək vətəndaşlara ümumilikdə 40 min manat maddi ziyan vuran dəstə üzvləri saxlanılıb. Bunlar Xaçmaz rayon sakinləri Məmməd Sultanov, Eyvaz Paşayev, Şəmsəddin Almasov və Taliyə Orcəliyevdir. Dindirilmə zamanı həmin şəxslər törətdikləri oğurluq əməllərini etiraf ediblər. Araşdırmalar zamanı məlum olub ki, dəstə üzvləri ümumilikdə 13 fərdi yaşayış evinə və mağazaya qanunsuz daxil olaraq zərər çəkmişlərə məxsus məişət əşyaları, mobil telefonlar, elektrik generatoru, təsərrüfat malları, kombi və radiatorlar, ov silahı, eləcə də ümumilikdə 10 min manatdan çox pul və 8 min manat dəyərində qızıl zinət əşyaları oğurlayıblar. Oğurladıqları qənimətlərin bir qismini dəyərindən ucuz qiymətə satan dəstə üzvləri satışdan əldə etdikləri pulları öz aralarında bölüblər. Oğurluq yolu ilə əldə edilən əşyaların xeyli hissəsi isə polis əməkdaşları tərəfindən maddi sübut kimi götürülərək istintaqa təqdim olunub. Xaçmaz rayonunda yaşayıram, 13 dənə evi girmişəm. Məişət əşyaları aparmışam, kombi, xalça, avadanlıq. Bir qismini satmışam, bir qismini qaytarılıb. 3 dənə oğurluq epizodda iştirak eləmişəm. Elədiyim oğurluq epizodda da telefonlar olub, olağa da ki, maddi sübut kimi polislər məndən götürülür. Elədiyim işdən peşmanım. Yoldaşlarla yığışdıq Məmmədgillə. Dedilər oğurluq eləyək, boş ev var bir dənə, yaşayış olmayan. Getdiyi bir yerdə, girdiyi evdən Dragon markalı tüfəng çıxdı, bir Samsung televizor götürdü, yollar gəldik. Elədiyim əməldən də peşmanım. Mamedlə tanışdığımız var idi. Mamed bir dəfə təklif elədi İzmailovqaya girək. İzmailovqada ev var. Orada kombi, atapleyna apardı. Hazırda faktla bağlı Xaçmaz rayon polis şöbəsinin istintaq bölməsində cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi açılıb, istintaq davam edir.